Şuşa bəyannaməsi ilə Azərbaycan dünyanın 17-ci ən böyük iqtisadiyyatına sahib olan Türkiyə ilə əməkdaşlıqdan daha çox faydalanacaq. Türkiyə 2020-ci ildə 1,8% iqtisadi artım göstərərək, pandemiya şəraitində iqtisadiyyata kiçilməyən nadir ölkələrdən olmaqla yanaşı, bu ildə 5%-dən yüksək artım proqnozu ilə dünyada ən sürətlə inkişaf edən ölkələrin sırasındadır. Türkiyə iqtisadiyyatının artım sürəti getdikcə, onunla daha çox inteqrasiya olunan Azərbaycanla da iqtisadi artıma stimul verə bilər. Bu sazişlərdən sonra Azərbaycan-Türkiyə münasibətləri daha da uğurla inkişaf etməyə də davam edəcək. İlk öncə qeyd etmək istəyirəm ki, bizim Türkiyə ilə əlaqəli turizm potensialına böyük ehtiyacımız var. Türkiyə turizm biznesi tərəfindən Azərbaycana qoyulan investisiyaların həcmi artsa, Azərbaycanın turizm potensialının daha uğurla inkişaf etməsi prosesini müşahidə edə bilərik. Mən qeyd etmək istəyirəm ki, Türkiyədə bildiyiniz kimi dünyada birinci üçlükdə olan turizm potensialı Azərbaycana inteqrasiya etsə, Azərbaycanın qeyri-neft sektorunun daha sürətli inkişafını biz bariz nümunəsini görə bilərik və mən hesab edirəm ki, Türkiyə biznesi, Türkiyədən gələn investisiyalar tək Qarabağ zonasına yox, həmçinin də Azərbaycanın ayrı bölgələrinə də şamil olunmalıdır. Çünki Azərbaycanda turizmin inkişafı üçün görülən işlərin hələ əsas sektoru bizim qabaqdadır və biz böyük perspektivli bir turizm ölkəsi sayılaraq çox yaxın zamanlarda investisiyaları cəlb edərək Türkiyə iş adamlarının, Türkiyə turizm sektorunda çalışan insanların investisiyalarını cəlb edərək böyük infrastruktur layihələrə, infrastruktur turizm layihələrinə çata bilərik. Eyni zamanda qeyd etmək istəyirəm ki, investisiya mühitinin bir sahəsi də və kənd təsərrüfatı sahəsidir. Azərbaycana yeni investisiyaların cəlb edilməsində çox mühüm sahələrdən biri olan kənd təsərrüfatı sahəsində böyük yeni layihələr icra oluna bilər və Azərbaycanda mümbit investisiya şəraiti olduğuna görə Türkiyə investorlarının burada çox maraqlı, perspektivli layihələr gözləyir. Ekspertlərin fikrincə bəyannamədə Zəngəzur dəhlizinə yer ayrılması təkcə hər iki ölkə üçün yox, bütövlükdə region üçün əhəmiyyətlidir. Bu bəyannamənin imzalanması Qafqazda həm siyasi, həm də iqtisadi inkişaf üçün bir təməldir. Bunun əsas vacib amillərindən biri yeni kommunikasiyaların yollarının və kommunikasiyaların açılmasıdır ki, bu da gələcəkdə iqtisadi əlaqələrin sürətinin artmasına, daşımaların dəfələrlə artmasına təkan verədir. İkinci ən əsas amillərdən biri daşımaların xərcinin aşağı düşməsidir. Və daşımaların xərcinin aşağı düşməsi, yolların qısalması bu yolun, bu marşrutun başqa ölkələr üçün də maraqlı, maraq yaradılır və bura cəlb edilir. Bu təkcə Azərbaycan və Türkiyə üçün deyil. Bu həm Ermənistan üçün, həm İran üçün əlaqələrin daha sıxlaşmasına, Ermənistanın özünün iqtisadiyyatının krizisdən çıxmasına təkan verir. Çünki Ermənistan bu an sadəcə olaraq Rusiyaya Gürcüstan vasitəsilə bağlıdır. Bu yolun açılması həm Ermənistanın dəmir yolla daşımalarına bir tövbə olacaq, həm nəqliyyat avtomobil yollarına. Bununla başqa İranın özünün bu Qafqaz ölkələrində daşımalarına böyük bir təkan verir. Bu həm Xudafərin körpüsündən açılan yolun istifadəyə verilməsi, Ermənistan ərazisindən keçməklə Türkiyənin özünə dəmir yolla yüklərin İranın daşınması və yaxud da ki, əksin olaraq İran, Rusiya belə bu yüklərin daşınmasında böyük imkanlar qazanacaq. Bu müqavilənin ən vacib və ən məqamlarından biri odur ki, bu müqavilə bağlanarsa, kommunikasiyalar açılandan sonra burada olan hərbi siyasi mühitdə yumşalma baş verilir. Artıq müharibə ritorikasına son qoyulacaq. Çünki insanlar artıq iqtisadi bəhrələri gördükcə, regionda sülhün, əmnamanlığın daha da yaxşılaşması öz təsirini insanlara göstərəcək və bunun nəticəsində bu günləri Azərbaycanda yaşayan ermənilərin belə
vəziyyətinə çox müsbət təsir edir. Qeyd edək ki, hədəf Azərbaycan və Türkiyə arasında ticarət həcmini 15 milyard dollara çatdırmaqdır.